Azərbaycanda pandemiyaya görə bir neçə aydır ki, iri ticarət mərkəzlərinin, molların fəaliyyəti dayandırılıb. Qeyd edək ki, son dövrlər karantin rejimində müəyyən yumşalmalara gedilir. Nəticədə bir çox müəssisələrin fəaliyyəti və rayonlara gediş-gəliş bərpa edildi. Gələn həftədə karantin rejimində müəyyən yumşalmaların olacağı gözlənilir. Belə olan halda Bakıda iri ticarət mərkəzləri, mollar açıla bilərmi? Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib ki, bu barədə onda heç bir məlumat yoxdur. Yumşalmalar və ya hər hansı qərarlar olan zaman bu barədə ictimaiyyətə məlumat verilir. Ticarət mərkəzləri və mollar barəsində qərar veriləndə bu barədə məlumat veriləcək. Operativ qərargahın növbəti brifinginin nə zaman keçiriləcəyi sualına İbrahim Məmmədov bu barədə məlumatının olmadığını söyləyib.